Kuba'da son 30 ildə görünməmiş küçə etirazları başlayıb. Reuters'in məlumatına görə, iyulun 11-də paytaxt Havana və ölkənin digər şəhərlərində küçələrə minlərlə adam çıxıb. Onlar istifa, rədd olsun diktatura, biz qorxmuruq kimi şüarlar səsləndirib. Prezidentin istifasını tələb ediblər. Aksiyaslar ölkənin komünist hakimiyyətini, ölkə əhalisini koronavirusa qarşı peyvəndlə təmin etməyə, hər gün baş verən elektrik kəsilməsinə, erzak ve derman kıtlığına son koymaya çağırılır. Biz insanlara karşı represiyalara göre buradayız. Onlar bizi azlıktan öldürürler. Havana dağılır. Bizim evimiz. Hiç neyimiz yoktu. Ama onların oteller dikmeye pulları var. Onlar bizi azlığa düşer edirler. Son sutka ərzində ülkede Covid'e rekord hədde 7000'den adam yolladı. Reuters'in məlumatına görə, Havana'nın küçələrinə hərbi maşınlar və güz qurumlarının əməkdaşları çıxarılıb. Ölkə prezidenti Miguel Díaz-Canel ABŞ-ı Kubada vəziyyəti qızışdırmaqda ittiham edib. O, komünistləri küçələrə çıxıb, inqilabı qorumağa çağırıb. ABŞ isə bəyan edib ki, Vaşinqton dinc nümayəndələrə qarşı istənilən zorakılığı pisləyir. 1959-cu ildə silahlı yolla hakimiyyətə gələn komünistlər Kubada keçmiş SSRİ tipində diktatura rejimi yaradıblar.